Təsəvvür edin, şimalın o sıx, keçilməz meşələrindəsiz. Yaxud da dumanlı, sıldırım dağlarda. Bəli, dumanlı dağlarda və uzaqdan yavaş-yavaş nəhəng, sirli bir siluet nəzərə çarpır. Yəni, təbiət dünyasında elə bir canlı var ki, o adamda eyni anda həm dərin bir qorxu yaradır, həm də belə qəribə bir heyranlıq doğurur. Düzdür. Çünki qarşındakı sadəcə bir heyvan deyil. Tamamilə. Biz təqribən 400, hətta 600 kiloqrama qədər çata bilən bir əzələ kütləsindən danışırıq. Bir maralın belini tək zərbə ilə qıra bilən Polad kimi pəncələr və bəlkə də ən qorxulusu, alimləri heyrətə salan qeyri-adi bir intellekt. Əslində qorxulu yox, çox valehedici bir şeydir bu intellekt. Razıyam. Deməli, bugün bu dərin analizimizdə əlimizdəki o zəngin elmi araşdırmaları, xüsusi ekoloji hesabatları incələyərək boz ayların gizli dünyasına daxil olacağıq. Onlar sadəcə vəhşi heyvan deyillər, təbiətin ən mürəkkəb mühəndisləridir. Məncə, çoxumuz ayları ya uşaqlıqdakı cizgi filmlərindən, Mehriban Aycıq kimi xatırlayırıq, Ya da qorxu filmlərindəki qəddar canavarlar kimi. Elədir? ay sağ ol. Amma reallıq bu iki ekstremal düşüncənin tam ortasında çox daha heyrətamiz bir yerdədir. Boz aylar, yəni elmi adıyla desək, Ursus arctos, mürəkkəb qərarlar verə bilən canlılardır. Bəs yayılma arayolu necədir? Çünki biz həmişə elə bilirik ki, bozaylar ancaq Şimali Amerikada, o Alyaska meşələrində yaşayırlar. Əslində yox, bu çox məhdud bir yanaşmadır. Aha. Elimizdəki ekoloji xəritələrə baxanda görürük ki, onların arealı Alyaskadan tutmuş, düz bizim Qafqaz dağlarına qədər uzanır. Yəni Gürcüstan, Ermənistan və elə bizim Azərbaycanın dağlıq meşələrində də var. Bəli, tarixi qeydlərə baxsanız, əvvəllər dəniz kənarından tutmuş, düzənliklərə qədər hər yerdə var idilər. İndi insan faktoruna görə ancaq yüksək dağlara çəkiliblər. Aydındır. Baxın, sənədli filmlərdə biz tez-tez Grizzly və ya Kodiak adlarını eşitirik. Dinləyicilərimiz də yəqin ki, bu adları bilir. Bunlar fərqli heyvanlardır, yoxsa necə? Yox, əslində bioloji olaraq eyni növdülər, yəni hamısı eyni növün fərqli alt növləri, belə deyək, ekotipləridir. Yəni sadəcə yaşadıkları yerə görə dəyişirlər. Tam olaraq. Bütün fiziki fərqlər yaşadıkları mühitdən və ən əsası da qidalanmadan asılıdır. Məsələn, o Kodiak adasında yaşayan ayılar nəsillər boyu zulalla, yəni somon balığından qidalanıblar. Ona görə o qədər nəhəng olurlar. Bəli, o qorxuducu ölçülərə çatırlar. Grizzlilər isə daxili materikdə quraq yerdə yaşayırlar deyə nisbətən kiçikdilər. Tüklərinin ucu ağardığı üçün ingiliscə qırlaşmış mənasına gələn grizzly deyirlər onlara. Amma kiçik dediyiniz də yəqin yüngül bir şey deyil də. Təbii ki, yox. Arxa ayaqları üstə qalxdıqda boyları asanlıqla 2,5 metrdən 3 metrə qədər çata bilir. 3 metr. Dəhşətdir. Hə, pəncərələrdə 21-in 36 santimetrədir. Yəni, yetkin bir insanın gövdəsi boyda vurucu bir səhvlə danışırıq. Bir anlıq pauza verək. Təzəvvür edin, qarşınızda boyu 3 metr olan 600 kiloqramlıq bir kütlə var və mənbələrdə yazılır ki, bu canlı saatda 60 kilometr sürətlə qaça bilir. Elədir. Yəni bu dünya rekordçusu Usain Bolt'un maksimum sürətindən belə çoxdur. Üstəlik də yaxşı üzürlər. Mənim beynim almır bunu. Fizika qanunlarına zıdd deyil bu. Bu qədər ağır bir şey necə o sürətlə qaça bilər? Sualınız tam yerindədir. Cavab onların sümük və əzələlərinin necə inteqrasiya olunmasındadır. Yəni, biz insanlarda sürət və güc arasında seçim olur da, düzdür? Marafonçular arıq olur, ağır atletlər yekə. Ay, sağ ol. Amma boz ayınlarda bu kompromis yoxdur. Xüsusilə onların o kürəyindəki məşhur hürgücə diqqət etməliyik. O hürgüc dəvələrdəki kimi yağ deyil yəni. Qətiyyən. Hamı elə bilir yağdır, amma o 100% təmiz əzələ kütləsidir. O əzələlər birbaşa ön ayaqlara və çiyinlərə birləşir. Ayı o hürgücün gücü ilə yeri buldozer kimi qazır, qayaları atır. Deməli, qaçanda da o əzələlər kömək edir? Əli, qaçarkən o çiyin əzələləri ön ayaqları o qədər sürətlə irəli atır ki, sanki hər addımda yeri cırırlar. Yaxşı, əgər biz belə bir təbiət buldozerindən danışırıqsa, onu yanacaqla da təmin etməliyik də. Yəni, mən məntiqlə düşünürəm ki, bu canlı gündə bir maral falan yeməlidir. Lakin məlumatları təhlil edəndə məlum olur ki, qidalarının 90%-i bitkilər, gilə meyvələr və köklərdir.
Doğrudur, əsasən ot yeyəndilər. İnana bilmirəm. Necə ola bilər ki, belə nəhəng yırtıcı ancaq otla doysun? Mədələri o boyda bitkini necə həzm edir? Axı bitkini həzm etmək ətdən çətindir. Baxın, əslində bu omnivorluğun, yəni hər şey yeyənliyin ən maraqlı nümunəsidir. İnək və ya at kimi tipik ot yeyənlərin çox kameralı mədələri olur. Bitkini günlərlə həzm edirlər. Aha, qıcqırtma falan gedir. Bəli, amma boz aylarda həzm traktı qısadır. Tipik bir yırtıcınınki kimidir. Qida oradan cəmi 7-8 saata keçib gedir. Yəni sellulozu tam parçalaya bilmirlər. Belə çıxır ki, bitkinin ən çətin hissəsini sadəcə kənara atırlar. Bəs enerjini necə alırlar? Bu Sanki fast food kimidir. Bəli, hər tərəfli həzm etmək əvəzinə onlar kəmiyyətə, yəni həcmə güvənirlər. Kütləvi şəkildə bitki yeyib, asan parçalanan şəkər və karbohidratları sovurub, qalan posanı xaric edirlər. deməli günlərinin çoxu ancaq yemək yeməklə keçir. Bəzən 16 saat dayanmadan yeyirlər. Dişləri də buna uyğunlaşıb. 42 dişi var. Önlər ət üçün itidir, arxadakı azı dişləri isə ot əzmək üçün düzləşib. Yeri gəlmişkən, o mənbələrdə Himalaya dağlarındakı Deosai Milli Parkında aparılan bir tədqiqat var idi. Ora yüksək dağlıqdır axı, ağac bitmir demək olar. Hə, o tədqiqat çox maraqlıdır. Orada ayların qidası əsasən dənli bitkilərdir. Amma incə bir detal var. Dişilər bitki ilə kifayətlənir, yekə erkəklər isə qızıl marmotları ovlayırlar. Niyə məhz erkəklər? Çünki bayaq dediyim o hürgüc erkəklərdə çox güclüdür. Marmotlar da yerin dərinliyində gizlənir. Erkək ayı o hürgücün gücü ilə yeri ekskavator kimi qazıb onları çıxarır. İnanılmazdı. Yaxşı, əgər bunlar gün ərzində ot, kol və gilə meyvə axtarışındadırsa, kor-korana dolaşa bilməzlər, düzdür? Yəni hansı bitkinin harada çıxdığını bilməlidirlər. Və bu bizi ayların o qaranlıq və füsunkar xüsusiyyətinə gətirir. Beyninə. Bəli, intellekt məsələsi. Ay sağ ol. Yəni illər sonra belə hansı qayada, hansı bitkinin nə vaxt bitdiyini santimetrinə qədər xatırlayırlar. Sanki beyinlərində quraşdırılmış bir GPS və təqvim var. Və bu sadəcə məcaz deyil. Qış gəlməzdən əvvəl hiperfagiya deyilən dövrə girirlər. Beyin ancaq yeməlisən, yağ toplamalısan siqnal verir. Belə vəziyyətdə səhv yerdə yemək axtarmaq birbaşa ölümdür axı. Yəni enerji israf etmək olmaz. Dəqiq. Ona görə o yaddaş əsl naviqasiya alətidir. Hətta intellektləri o qədər yüksəkdir ki, meymunlar kimi alət istifadə edirlər. Kürəklərini qaşımaq üçün xüsusi çıxıntılı daş və ya budaq tapırlar. O mənbədə bir şey də var idi, iz azdırmaq üçün geri-geri yerimək məsələsi. Bəli, o da müşahidə olunub. Pusku qururlar və ya təhlükədən qaçanda izlərini itirmək üçün geri-geri gedirlər. Təsəvvür edirsiniz, 600 kiloluq bir detektivdir sanki. Amma bu idrak yalnız yemək axtarmaq üçün deyil məncə. Məni onların o sosial həyatı çox maraqlandırır. Məsələn, sənədli filmlərdə görürük ki, ayı kürəyini ağaca sürtür. Biz də deyirik ki, yazıq, yəqin qaşınır. Amma əslində tamamilə fərqli bir şeydir o. Hə. Dr. Owen Nevin'in araşdırması göstərir ki, bu ağac sürtünmələri meşədəki ayıların sosial şəbəkəsiymiş. Yəni, kimsə status yazır, o biri oxuyur. Eynən. Nevin sübut etdi ki, xüsusən yetkin erkəklər ağacı sürtünəndə ferromonlar, yəni kimyəvi mesajlar buraxırlar. Başqa bir ayı gəlib o ağacı iyiləyəndə, o qoxudan əvvəlki ayının yaşını, cinsini, sağlamlığını və nə dərəcədə aqressiv olduğunu dərhal anlayır. Bu niyə bu qədər vacibdir ki? Çünki iki nəhəng ayının üz-üzə gəlib savaşması hər ikisinin ölümü ilə nəticələnə bilər. Təbiət bu cür boş israfı sevmir. Bu mesajlaşmayla onlar bilir ərazidə kim var və qanlı döyüşdən qaçırlar. Mənim burada ən çox diqqətimi çəkən balaca ayıların etdiyidir. Deməli, mənbədə yazır ki, gənc ayılar gəlib bilərəkdən o ən təhlükəli erkəklərin ağacını sürtünürlər. Amma öz qoxularını qoymaq üçün yox. Öz üstlərinə o qoxunu bulaşdırmaq üçün. Sağ ol. Yəni, mən zəifəm, amma üstümdən qatil ayının iyi gəlir. Bu, qoxu kamuflajı adlanır, düzdür? Tamamilə düzdür. Çox ağıllı bir manipulyasiyadır bu. Bütün bu davranışlar... Bircə saniyə, mən burada başqa bir məsələyə mütləq toxunmalıyam. Məlumatları oxuyanda məni sözün əsl mənasında şoka salan bir şey oldu. Dişi ayıların yalançı hamiləlik məsələsi. Gecikdirilmiş implantasiya prosesi. Bəli, yazır ki, dişi ayı yayda cütləşir,
Amma embrion uşaqlıqda aylarla sərbəst üzür, böyülmür. Bu necə ola bilər axı? Ananın qanından qida almadan necə 6 ay sağ qalır? Niyə belə absurd bir mexanizm var? İlk baxışda mümkünsüz gəlir adama, amma bu təkamülün bəlkə də ən qüsursuz xərc gəlir analizidir. Hüceyrə səviyyəsində o embrion inkişafını dayandırır və qışın əvvəlinə qədər uşaqlıq divarına yapışmır. Gözləyir yəni. Nəyi gözləyir? Ananın pey ehtiyatını gözləyir. Qış yuxusunda bala doğmaq üçün ana çoxlu yağ toplamalıdır. Əgər dişi ayı payızda kifayət qədər qida tapmayıbsa, bədəndəki hormonlar bunu anlayır. Və hamiləliyi ləğv edir. Bəli, embrion bədən tərəfindən geri sorulur. Amma yetərincə piy varsa, hormonlar yaşıl işıq yandırır, embrion yapışır və cəmi 2 aya bala doğulur. Bu olmasaydı, həm ana, həm də bala qışın ortasında acından ölərdi. Dəhşətdir. Yəni, şuurlu qərar vermir, bədən avtomatik mühasibatlıq aparır. Layihə büdcəyə uyğun deyilsə ləğv edilir. Eynən. Və bu cür hesablamanın bənzəri elə qış yuxusunun özündə də yaşanır. O da bir möcüzədir. Yəni, insan 2 ay yataqda qalsa, əzələləri atrofiya olar, sümükləri əriyər, bu aylar 6 ay yeyib içmədən yatır. Yaza çıxanda əzələ kütləsi necə yerində qalır? Bax elə, bunu NASA və böyük tibb mərkəzləri hazırda çox dərindən araşdırır. Normalda məməlilər aç qalanda əzələni parçalayır, bundan da zəhərli karbamid yaranır. Aha, o da sidiklə xaric olmalıdır. Amma ayı qış yuxusunda tullantı xaric etmir axı. Ölməlidir onda zəhərlənmədən. Ay sağ ol. Lakin bağırsaqdakı bakteriyalar o karbamidi parçalayır, azotu ayırır. Bədən də o azotdan təzədən zulal, yəni təmiz əzələ sintez edir. Zəhərdən əzələ yaradırlar. Eyni azot 6 ay fırlanır bədəndə. Yəni, biz bunu insanda tətbiq etsək, astronavtları filan rahat Marsa göndərərik. Bəli, həm də ağır yataq xəstələrini əzələ itkisindən xilas edərik. Baxın, dinləyicilərimiz, bütün bu danışdıqlarımız sübut edir ki, boz ayı sadəcə meşənin qaba gücü deyil, xalis bir idrak şedevridir. Təbii şəraitdə 30, zooparkda 50 il yaşayırlar. Amma icazənizlə indi fərqli, çox maraqlı bir nəzəri toqquşmaya keçmək istəyirəm. Buyurun. Mənbələrin birində fərqli ekosistemlərin krallarının müqayisəsi var idi. Aslan və ayı. O məşhur sual. Bəli, aslan savannanın mütləq kralıdır, çox sürətlidir. Ayı isə bayaqdan dediyimiz zirəhli tankdır. İkisi qabaq-qabağa gəlsə, sırf anatomiya baxımından kimin şansı var? Çox müzakirə olunur bu mövzu. Biz nağılları kənara qoyub sırf fizikaya baxsaq, nəticə fərqlidir. Aslanın sürəti var, komanda ilə işləyir və qurbanı boğazından boğur. Amma burada təkbətək döyüşdən danışırıq. Təkbətəkdə tərəzi dəyişir. Aslanın dişləri və caynaqları zebraların incə dərisi üçündür. Ayının isə qalın tükü və onun altında sərt, çox qalın bir piy təbəqəsi var. Aslan o zirəhi çətin deşər. Ayının döyüş tərzi isə qapmaq deyil, əzməkdir. O hürgücdən gələn güclə, hə? Bəli, ayının bir ağır pəncə zərbəsi aslanın onurğasını sındırmaq üçün kifayətdir. Yəni, kütlə və dözümlülük ayının tərəfindədir. Əslində məqalədə də aslanı yüngül zirehli cəngavərə, ayını isə buldozerə bənzədirdilər. Bəs yaxşı, insan meşədə bu buldozerlə qarşılaşsa nə etməlidir? Çox miflər var, Məsələn, uzan yerə, özünü ölülüyə vur, çıxıb gedəcək. Bu doğrudan işə yarayır, yoxsa sadəcə intihardır? Bu, ən böyük və təhlükəli mifdir əslində. Davranış bioloqları vəziyyəti 2 yerə bölürlər. Əgər siz cığırda təsadüfən balalı bir dişi ayı ilə qarşılaşsanız, o sizi təhlükə kimi görür, qiday kimi yox. Yəni sadəcə balasını qorumaq istəyir. Bəli, bax o zaman bükülərək özünü passivləşdirmək işə yaraya bilər. Yəni, mən təhlükə deyiləm siqnalı verirsiniz. Gəlib sizi iyiləyər, toxunar və gedər. Lakin ikinci ssenari çox pisdir. Puskuya düşmək. Ay sağ ol. Əgər ayı sizi səssizcə izləyirsə, deməli sizi qida kimi görür. O yırtıcının qarşısında yerə uzanıb ölü taklidi etmək sadəcə ona kömək etməkdir. Qablaşdırılmış yemək kimi təqdim edirsən özünü. Bəs nə etməli? Qaçmaq. Qətiyyən. Arxanı çevirib qaçmaq ən böyük səhvdir. Çünki onlarda predatory chase, yəni qovalama instinkti var. Qaçan kimi bioloji olaraq qurban olursan. Və saatda 60 kilometr qaçan heyvandan insan necə xilas olsun? Mümkün deyil, təbii ki.
Ona görə ən doğrusu göz təmasından qaçıb, amma panikaya düşmədən yüksək səslə danışaraq yavaş-yavaş geri çəkilməkdir. Mən qida deyilən mesajını verməlisiniz. Çox qorxuducu, amma lazımlı məlumatdır. Yəni, bədən dilimizlə çox ehtiyatlı olmalıyıq. Bilirsiniz, yekunlaşdırmadan əvvəl deməliyəm ki, bugün danışdıqlarımız həqiqətən məni təəccübləndirdi. Biz öyrəndik ki, bozayılar sadəcə vəhşi canavar deyil, ağacla mesajlaşan, hamiləliyini idarə edən, qış yuxusunda zəhərdən əzələ yaradan və nəhayət hər kolun yerini əzbər bilən imperatorlardır. Elədir, onlar meşənin əsas mühəndisləri və qoruyucularıdır. Dinləyicilərimiz, baxın, siz necə düşünürsünüz? O bəhs etdiyimiz senaridə, ayı ilə aslan döyüşündə kim qalib gələr? Bəlkə fərqli detallar düşünürsünüz. Mütləq bunu təhlil edin. Lakin sağollaşmazdan əvvəl sizə düşünmək üçün son, bəlkə də biraz təxribatçı bir fikir vermək istəyirəm. İqlim dəyişikliyi dünyanı isidir, bunu bilirik. Təəssüf ki, bəli. Və müşahidələr göstərir ki, boz ayılar qida ardınca getdikcə şimala, Arktikaya doğru irəliləyirlər. Artıq ağ ayıların, yəni polar bearların ərazilərinə girirlər. Üstəlik, daha kiçik olsalar da, ağ ayıların qabağından cəmdəyi alırlar, dominantlıq qururlar, hətta onların balalarını ovlayırlar. Kim bilir, bəlkə də buzlaqlar əridikcə bu meşə buldozerləri təkamül edib bütöv Arktikanın yeganə hakiminə çevriləcəklər. Düşünməli mövzudur. Növbəti bilik ovunla yepyeni dərin analizimizdə görüşmək ümidi ilə. Sağ olun. Hələlik görüşənədək.